İqlim keçidi zamanı tarazlığı qorumaq vacibdir. Bunu Yunanıstanın baş naziri Kriakos Mitsotakis COP29-da jurnalistlərə deyib. Bugün biz iqlim böhranını müzakirə edirik. Mən bu konferanslara gələndə həmişə nikbin oluram. Əslən Yunanıstan, Aralıq dənizi ölkəsindənəm. Hazırda iqlim böhranı ilə üzləşirik. Hamımız başa düşürük ki, enerji iqlim keçidini sürətləndirməli və eyni zamanda adaptasiyaya daha çox diqqət yetirməliyik. İqlim böhranı artıq burada bizimlədir. Bu təkcə 2050-ci ilə qədər sıfır emissiyaya nail olmaq məsələsi deyil. Bu həm də 2024, 2025 və növbəti illərdə ölkələrimizin vətəndaşlarının qorunması məsələsidir. Qeyd edək ki, noyabrın 11-də BMT-nin iqlim dəyişikliyi üzrə çərçivə konvensiyasının tərəflər konfransının 29-cu sessiyasının açılışı olub. Noyabrın 22-sinədək Bakı stadionunda keçiriləcək COP29 Azərbaycanın bugünədək təşkil etdiyi ən nəhəng tədbirdir və regionda ilk dəfə Azərbaycanda baş tutur.